Ermənistan silahlı qüvvələrinin bölmələrindən birində növbəti qeyri-döyüş şəraitində itki qeydə alınıb. Ermənistan Müdafiə Nazirliyinin məlumatına əsasən, avqustun 19-u saat 02:15 radələrində silahlı qüvvələrin 19 yaşlı 3 hərbçisinin, Murad Muradyan, Levon Harutyunyan və Qor Saakyanın güllə yarası almış cəsədləri hərbi hissələrdən birinin döyüş postunda tapılıb. Hadisənin təfərrüatları araşdırılır. Ekspertlərə görə Ermənistan ordusunda baş verən bu hadisə təəccüb doğurmamalıdır. Çünki 44 günlük müharibə dövründə və ondan sonra yaşananlar belə halların ardıcıl olaraq baş verməsinə zəmin yaradıb. Çünki Ermənistanda baş verən birinci növbədə siyasi qarşılıq, gərginlik, Azərbaycanla daima münaqişəyə cəlb olunmaq qorxusu, Azərbaycan ordusu qarşısında məğlub olunmaq, bütün bunlar hamısı təbii ki və digər faktorlar Ermənistan ordusundakı gərginliyi artırır. Yeri gəlmişkən, üç tərəfli bəyanatın imzalanmasından sonra Ermənistan ordusunun 50-yə yaxın hərbi qulluqçusunun qeyri-döyüş şəraitində həlak olduğu bildirilir. Bu isə onların ordusunda olan acınacaqlı vəziyyətdən xəbər verir. Görünənsə odur ki, hökumət problemi həll etmək üçün hansısa addım atmaq iqtidarında deyil. Ermənistan siyasi hərbi rəhbərliyi isə bütün bunları aradan qaldırmaq üçün Azərbaycanla və digər qonşularla arada olan gərginliyi səngitmək, böyük sülh sazişinə hazırlaşmaq əvəzinə yenidən mənasız, məsuliyyətsiz, revanşist bəyanatlar verir və Azərbaycan tərəfini yeni müharibə ilə hədələyir. Təbii ki, bütün bunların hamısı orduda xidmət edən çağırıcıların və onların valideynləri arasında çox gərginlik yaradır. Mən düşünürəm ki, bütün bunlar da özlüyündə hərbçilər arasında qeyri-nizamnamə hərəkətlərinin baş verilməsinə səbəb olur. Ermənistanda indiki vəziyyət onu deməyə əsas verir ki, qarşıdakı dövr ərzində orduda daha böyük problemlərin qeydə alınması qaçılmazdır.